İpək. Miladdan öncə 3-cü minillikdə Çinlilər baramadan ipək hazırlamağın yollarını bilirdilər. Arxeoloji qazıntılar nəticəsində tapılmış ipək parça qalıqlarının tərkibini araşdıran Çin arxeoloqları onun yaşının 4750 il olduğunu müəyyən etmişlər. Bəzi mənbələrə görə, baramadan ipək parçasının hazırlanması fikri Miladdan öncə 3-cü əsrdə yaşamış Çin imperatoru Qin Shuhaindinin kənəsi Le Zuna məxsusdur. Qədim Çin miniatürlərində ipəkçilik ilahəsi atbaşlı qadın kimi təsvir edilirdi. Bu ilahə ipəkçilik peşəsinin himayəçisi hesab olunurdu. Rəvayətə görə Çin şahzadə xanımı Bağda tut ağacının altında əyləşib çay içərkən piyaləsinə ağ bir şey düşür. Şahzadə qız barmağını salıb onu çıxarmaq istədikdə uzun dırnaqlarına nazik sapa oxşar bir şey ilişir. Sonradan bunun tut qurdunun sarıldığı parmağı olduğu bəlli olur. Yalnız qurtların yemlənməsi üsulu aşkar edildikdən sonra parmadan ipək əldə etməyin yolu tapılmışdı. Çin imperiyasının elə bir yeri yox idi ki, orada tut ağacları əkilməsin. Fəhlə qadınlar qurtdarı yenicə dərilmiş tut yarpaqları ilə doyuncə yemləyirdilər. Bundan sonra qurtdarın ipək əyirmə məqamı yetişdi. Pupun çatlamasına imkan verilməməli idi. Çünki kəpənək uçarkən baramanı yırtır və bu da ipək sapların qırılmasına səbəb olurdu. Bunun qarşısını almaq üçün baramanı qaynayan suyun buğunda saxlıyırdılar. Bir neçə baramanın sapını birləşdirərək elastik, tarıma çəkilmiş, heç bir qarışığı olmayan sap alırdılar. Xan ipə hesab dolablarını təbii bitki boyaları ilə rəngləyirdilər. Sonra ondan parçalar toxunulurdu. 5-ci əsrdən başlayaraq Çində ipəklə mübadilə inkişaf etməyə başladı. Sənadnamələrdən birində göstərilir ki, Çin ordusunda əskərlərə nə vəcib olaraq milyon top ipək verilmişdi. Evlərinə qayıdan əskərlər tacirlərlə mübadilə zamanı ipəyi başqa mallara dəyişirdilər. İlk dəfə 19-cu əsr Alman alimi Ferdinand von Richhoven tərəfindən işlənmiş ipək yolu ifadəsi Bu gün geniş ticarət əlaqələri mənasını verir. İpək Şərq ilə Qərb arasında mübadilə olunan ilk məmulatdır. İndi bu ifadə həm tərəfindən qəbul edilmişdi. İpəyin sirrini verən adamı ölüm gözləyirdi. Deyilənə görə, bu qadağanı ilk dəfə bir Çin şahzadə xanımı pozmuşdu. Mərkəzi Asiyadakı Xotan knyazının oğluna ərə gedən bu xanım Ərinin ölkəsinə gedərkən ipək qurtdarını saçları arasında gizlədərək özü ilə aparır. Sonralar Xotana yolu düşən rahiblər baramanı öz əsalarına gizlədərək Konstantinopolla gətirmiş, onu imperatora təqdim etmişdilər. Beləliklə ipək Avropaya yol açmışdı.